Azərbaycan və Türkiyə qırıcıları Azərbaycan səmasında. Hər iki ölkənin hərbi hava qüvvələrinin Mustafa Kemal Atatürk 2023 birgə taktiki təliminə cəlb edilən aviasiya vasitələri ilə məşqlər keçirilib. Mustafa Kemal Atatürk 2023 birgə taktiki təlimlərində aviasiya vasitələrinin təlimlərini işıqlandırmaq üçün hazırda uçuş zolağındayıq. Uçuşdan əvvəl hərəkətlilik müşahidə olunur. Hər kəs nizam-intizamla öhdəsinə düşən vəzifəni icra edir. Təlimlərə hər iki ölkənin müxtəlif qoşun növündən 3000-ədək şəxsi heyət, 130 zirehli texnika, 100-ədək artilleriya, 20-dən artıq aviasiya və uçuş vasitələri, mühəndis texnikası, eləcə də kiçik botlar cəlb olunub. Təlimdə artilleriya, aviasiya və digər qoşun növlərinin hərbi əməliyyatlarda tətbiqi, onların qarşılıqlı fəaliyyətinin təşkili və şərti düşmənin dərinliyinə desant endirilməsi kimi tapşırıqlar icra edilir. Hazırda Azərbaycan Hərbi Hava Qüvvələrinin arsenalında olan Su-25 təyyarələrinin havaya qalxma anını izləyirik. Əsas diqqət qoşunların qarşılıqlı fəaliyyəti zamanı döyüş uzlaşmasının təmin edilməsi, idarəetmənin təkmilləşdirilməsi, təcrübə mübadiləsi və şəxsi heyətin peşəkarlığının artırılmasına yönəldilib. Bazı aerodromlarının uçuşlar edən aviasiya vasitələri havaya qalxma, yerə enmə, havadan şərti düşmənə məxsus olan yerüstü obyektlərin koordinatlarının təyin olunması, hava kəşfiyyatı və digər plana uyğun olaraq qarşıya qoyulan fəaliyyətləri icra edirlər. Beləcə, bütöv Azərbaycanın geniş səmasında Mustafa Kemal Atatürk 2023 birgə taktiki təlimlərində aviasiya vasitələrinin təlimləri uğurla davam edir. Ölkəmizin bütövlüyü, zəfərimizin qazanılmasında əvəzsiz xidmətləri olan şahinlərimizə hər zaman aydın səma arzulayırıq. Tahirə Teymurqızı, Ramin Mehdi, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər.